Beynəlxalq fəza dayanacağında olan Rusiya Fəza Ajansının uçuş mühəndisi Sergey Kut-Svirçok yazıb. Səyyarədə yox olmaq üzrə olan və alimlərin diqqətini cəlb edən çox sayda duzlu su gölləri mövcuddur. İranın şimal-qərbində yerləşən Urmu gölü də o sırada olan göllərdəndir. Bir neçə il öncəyə kimi bu gölün Orta Şərqin ən böyük duzlu gölü olmasına baxmayaraq, hazırda onun həcmi əhəmiyyətli dərəcədə kiçilib. Örnək üçün 1984-cü illə müqayisədə göl %70 balacalaşıb. Rusiyalı astronot gölün qərbi və şərqi Azərbaycan əyalətləri arasında yerləşdiyini qeyd edərək artırıb ki, göl qurmağa başlayandan onun dərinliyi də azalıb. Bundan öncə gölün dərinliyi 16 metr idi. Ancaq son görüntülər onun dayazlaşdığını və dərinliyinin 3 metrə qədər azaldığını göstərir deyə Sergey Kut-Svirçok bildirib.